son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. 2020-ci il ərzində dünya ictimaiyyəti müasir tariximizin ən ciddi səhiyyə böhranı ilə yüzləşib. Hazırda dünyada 60 milyondan artıq yoluxma halı qeydə alınıb və 1 milyondan çox insan həyatını itirib. Səhiyyə, ictimai, iqtisadi və maliyyə sahələrində çox şahəli fəsadları yol açan bu böhran cəmiyyətlərə, iqtisadiyyata, qlobal ticarət və səyahətə böyük zərər yetirmiş və insanların yaşayışına sarsıdıcı təsir göstərmişdir. Axar.az xəbər verir ki, bunu Azərbaycan Respublikasının Prezidenti Qoşulmama Hərəkatının sədri İlham Əliyev dekabrın 3-də Nyu-Yorkda BMT Baş Assambleyasının koronavirus xəstəliyi COVID-19 ilə mübarizəyə həsr edilən xüsusi sessiyasında video formatda çıxışı zamanı bildirib. Pandemiyanın misli görünməmiş universal fəsadlarının aradan qaldırılması üçün qlobal səylərə töhfə vermək və Qoşulmama Hərəkatına üzv dövlətlərə operativ, adekvat və əhatəli yardımın göstərilməsi məqsədi ilə Azərbaycan Qoşulmama Hərəkatının sədri qismində 2020-ci il mayın 4-də Qoşulmama Hərəkatının COVID-19-a qarşı təmas qrupunun onlayn zirvə görüşünü təşkil etmişdir. Həmin toplantının praktiki nəticəsi olaraq hərəkata üzv dövlətlər COVID-19 ilə mübarizə və koronavirusla bağlı Qoşulmama Hərəkatının üzv dövlətlərinin əsas humanitar, tibbi ehtiyac və tələblərinə dair məlumat bazasının yaradılması üçün işçi qrupun təsis edilməsi qərarına gəlmişlər, Prezident deyib. Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev özünün Twitterdəki səhifəsində vətən müharibəsindəki şəhidlərlə bağlı paylaşım edib. Milli Nöqtaz trendə istinadən xəbər bildirir ki, Hikmət Hacıyev şəhidlərimizlə bağlı başsağlığı verib. Uca Allah bütün şəhidlərimizə rəhmət eləsin, şəhidlər ölməz, Hikmət Hacıyev Twitterdəki səhifəsində yazıb. Dağlıq Qarabağ regionunda atəşkəsin pozulması halları qeydə alınmayıb. Pravda.az-ın xəbərinə görə, bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova bugün keçirdiyi briefingdə bildirib. Onun sözlərinə görə, Rusiya sülh məramlıları gecə-gündüz vəziyyəti monitoring etməyə və atəşkəsə nəzarət etməyə davam edirlər. Sülh məramlılar tərəfindən qaçqınların təhlükəsiz qayıdışı və mülki avtonəqliyyatın hərəkətinin bərpası təmin olunub. Bundan başqa sülh məramlılarımız əraziləri minadan təmizləyirlər. Rusiya Xarici İşlər Nazirliyi rəsmisi itkin düşən hərbçilərin axtarışı və həlak olanların cəsədlərinin dəyişdirilməsi barədə də danışıb. O, bunu həm Azərbaycan, həm də Ermənistan tərəfi üçün həssas məsələ adlandırıb. Prosesin Rusiya sülh məramlılarının nəzarətində olduğunu söyləyib. Sülh məramlılarımız müasir texniki vasitələrlə axtarışları davam etdirirlər. Dağlıq Qarabağda əsas humanitar məsələlər həll olunub. Azərbaycan və Ermənistan tərəfinin strukturları ilə daim təmasdayıq. Zaxarova Dağlıq Qarabağda erməni qaçqınların qayıdışının təmin olunmasından da danışıb. Noyabrın 14-dən bugünə kimi qayıdan qaçqınların sayı 30 minə çatır. Gündəlik olaraq 1000-2000 qaçqının qayıdışı təmin olunur. Bu istiqamətdə müvafiq beynəlxalq strukturlarla işləyirik. Sosial şəbəkələrdə Azərbaycan xanlarının qədim oylağı olmuş, indi isə Azərbaycan Respublikasının halalcı tarixi hüquqi şəhəri sayılan Xankəndinin axşamını əks etdirən son görüntüləri yayılıb. Yeni Sabah Nöqtəs xəbər verir ki, görüntülərdən məlum olur ki, hazırda şəhərdə vəziyyət həm iqlim sarıdan, həm də ictimai siyasi baxımdan bizlər üçün dumanlıdır. Rusiya hərbçilərinin bayraqlı avtomobilləri küçələrdə patrulluq edir. Onların himayəsi ilə Xankəndinə qayıtmış ermənilər gündəlik həyatlarını yaşayır və Azərbaycan Mərkəzi Bankının nəzarətindən tamamilə kənar olan qanunsuz Artsax Bankın işıqları yanır. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanla İran Prezidenti Həsən Ruhani arasında telefon danışığı olub. Yeni Sabah Nöqtəsi xəbər verir ki, bu barədə Türkiyə Prezidenti Administrasiyasının İctimaiyyətlə Əlaqələr Şöbəsindən məlumat verilib. Bildirilib ki, hər iki ölkənin lideri həm Türkiyə-İran əlaqələri, həm də regional məsələlərlə bağlı fikir mübadiləsi aparıblar. Ərdoğan terror nəticəsində qətlə yetirilən İranlı alim Möhsün Fəxrizadənin ölümündən təəssüfləndiyini və İran xalqına eləcə də mərhumun ailəsinə başsağlığını ifadə edib.
Telefon söhbətində Erdoğan Qarabağ məsələsinə də toxunaraq deyib ki, region yeni bir mərhələyə qədəm qoyub. Bu mərhələdə Azərbaycanın ərazi bütövlüyü və iqtidarına kölgə sala biləcək hər cür vasitələrdən kənar durmaq vacibdir. Regionda daimi sülh və sabitlik üçün yeni fürsət pəncərələri açılmaqdadır. Bu fürsət Ermənistan daxil bütün region ölkələri üçün əlverişli olacaqdır. Tanınmış teleaparıcı, əməkdar artist Nailə İsmailzadə koronavirusa yoluxub. Kult.az xəbər verir ki, teleaparıcı virusa yoluxduğunu təsdiqləyib. Evdə müalicə olunuram. 4-5 gün öncə özümdə narahatlıq hiss etdim. 2 gün öncə testimin cavabı pozitiv çıxdı. Məsləhət görərdim ki, evdən ehtiyac olmadıqca heç yerə çıxmasınlar. Nailə İsmailzadə tamaşaçılarına tövsiyə də verib. Hamı özünü qorumalıdır, bacardığımız qədər evdən çıxmamalıyıq. Dövlət müəssisələrində çalışanlar yalnız 30% işə çıxır. Digər sahələrdə çalışanlar da imkan daxilində bu qaydalara əməl etməlidirlər. Ermənistan rəhbərliyinin Qarabağla bağlı təhlükəli və təhrik edici gedişləri davam edir. Axar nöqtəsi xəbər verir ki, 44 günlük müharibədə ağır zərbə alaraq, darmadağın edilən və yalvararaq kapitulyasiyaya imza atan Ermənistan, 10 noyabrda imzalanan bəyanatda qətiyyən nəzərdə tutulmamasına baxmayaraq, keçmiş və qondarmadağlı Qarabağ Respublikasının statusunu gündəmə gətirmək üçün bütün variantlardan istifadə edir. Hazırda hələ də Azərbaycanın Xankəndi şəhərində və Rus sülh məramlarının qoruduğu ərazidə Qondarma Dağlı Qarabağ Respublikasının bayraq əvəzi əski parçası qalmaqdadır. Hazırki time-out-dan istifadə edən erməni təbliğat vasitələri isə bu faktı manipulyasiya etməyə başlayıblar. Araya Karutunyan da özünü Dağlı Qarabağ Respublikası prezidenti kimi təqdim etməkdə davam edir. Bugün bu separatçı terrorçu Ermənistanda fəaliyyət göstərən mobil operator təmsilçiləri ilə də görüşüb. Onlara Azərbaycanın Qarabağ bölgəsində tam fəaliyyət təklif edib. O bəyan edib ki, 2021-ci ildən Dağlıq Qarabağ Respublikası Ermənistandakı xidmətlə birləşdiriləcək, rooming xidməti ləğv ediləcək. Qeyd edək ki, bu, Azərbaycanın ərazi bütövlüyünə qəsd təşəbbüsüdür. Xüsusilə sülh danışıqlarının başlamasına hazırlıq görüldüyü bir zamanda Ermənistanın yenidən separatizmi körükləməsi, Azərbaycanın Qarabağ bölgəsindəki rus sülh məramlarının nəzarəti altında qalan ərazidən öz ərazisi kimi bəhs etməyə çalışması Azərbaycanın növbəti dəfə qəti addımlara təhrik edə bilər. Bir daha vurğulayaq ki, bəyanatın zəmanətçisi kimi çıxış edən Rusiya prezidenti Putin açıq şəkildə Dağlıq Qarabağ həmişə Azərbaycan ərazisi olub deyə qəti mövqe ortaya qoydu. Eyni zamanda ermənilərə hər hansı statusun bəyanatda nəzərdə tutulmadığını da elan etdi. Azərbaycan prezidenti İlham Əliyev isə Qarabağda yaşayacaq erməni əhalisinə heç bir status verilməyəcəyini rəsmən bildirib. Beləliklə, Ermənistanın bu addımları bəyanatdan yayınmağa çalışmaqdır ki, bunu da Putin özünə qəsd adlandırıb. Prezident İlham Əliyev dekabrın 1-də Laçının azad olunması ilə bağlı xalqa müraciətində münaqişənin tənzimlənməsi prosesinin gedişatı ilə bağlı bir sıra olduqca önəmli istismarçılar səsləndirdi. Bir sıra önəmli məqamlara toxundu. Yeni Sabah nöqtəsi xəbər verir ki, bunu trendə Milli Məclisin deputatı Elman Nəsirov deyib. Deputat bildirib ki, hər kəsə bəlli idi ki, münaqişənin tənzimləmə prosesində bazı prinsipləri müzakirə predmeti idi və bazı prinsiplərində 5+2 variantında rayonların azad olunması məsələsi müzakirə edilirdi. Cənab Prezident xalqa müraciətində həmin prosesin detallarına toxundu və qeyd etdi ki, ilkin olaraq 5 rayonun qaytarılmasından söhbət getsə də, 2 rayonun, yəni Kəlbəcər və Laçının qaytarılması məsələsində ATƏT-in Minsk qrupu qeyri-adekvat davranış ortaya qoyurdu. Deyirdilər ki, siz müharibədə məğlub dövlətsiniz və 5 rayon sizə verilirsə, bu çox böyük hadisədir. 2 rayona gəldikdə isə şərt irəli sürürdülər ki, Dağlıq Qarabağın taleyi statusu müəyyən edilir. Yəni, faktiki olaraq Dağlıq Qarabağ Azərbaycandan qoparılır, əvəzində isə Kəlbəcərin Azərbaycana verilməsi deyilir. Laçın məsələsi isə yenə də həllini tapmamış məsələ kimi qalırdı və Laçın dəhlizi məsələsində yenə də Ermənistanın maraqları nəzərə alınırdı. Faktiki olaraq, Laçının da Azərbaycana verilməsi müşkül məsələ idi. Bütün bu detalları cənab prezident xalqa müraciətində açıqladı.
Deputatın sözlərinə görə bütün bunlar göstərir ki, əslində beynəlxalq təşkilatlar, xüsusilə də Minsk qrupu münaqişəni Ermənistanın maraqları əsasında həll etməyə cəhd edirdi. Beynəlxalq təşkilatların münaqişənin həllində mövqeləri ikili standartlardan irəli gəlirdi. Heç bir halda onlar təcavüzkara təzyiq göstərib, onu beynəlxalq hüququ müstəvidə münaqişənin həllinə cəlb etmək istəmirdi. Əksinə, Azərbaycanın kompromisə getməsini istəyirdilər. Azərbaycanın maraqlarının ziddinə olan bir mövqe ortaya qoydular. BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsinin icrası ilə bağlı heç bir addım atmır və beləliklə niyyətləri o idi, bu münaqişə dondurulmuş vəziyyətdə qalsın. Beləliklə, işğalçı tərəfdə bir arxancılıq sindromu formalaşmışdı və növbəti təxribatlar törətməyə şirniklənirdi. Təbii ki, Azərbaycan bununla heç zaman razı ola bilməzdi. Son sözü isə Ali Baş Komandanın rəhbərliyi altında Müzəffər Azərbaycan ordusu dedi. 44 günlük müharibədə Azərbaycan tarixi qələbəyə imza atdı və yeni reallıq yaratdı. O reallıqlar ki, həm Ermənistan, həm də beynəlxalq təşkilatlar, xüsusilə ATƏT Minsk qrupu razılaşmağa məcbur oldu. "44 günlük vətən müharibəsi təkcə torpaqlarımızın azadlığı və zəfər müjdələri ilə yadda qalmadı. Həm də bəlkə də heç vaxt tanımayacağımız igid oğulları bizə tanıtdı. Onlardan biri də döyüşlərdə qəhrəmanlığı ilə ad çıxarmış Rembo ləqəbli kəşfiyyatçı Dursun Manafovdur. Yeni Sabah Nöqtaz bildirir ki, Qafqaz Info döyüşlərdə 2 dəfə ağır yaralanan, bir gözünü itirən və hazırda hərbi hospitalda müalicə alan 26 yaşlı qazimizlə telefonla söhbətləşib. Əslən Bərdə rayonunun Kolayır kəndindən olan Dursun Manafov müharibə başlayan gündən ön cəbhədədir. Murov, Mübariz İbrahimovun şəhid olduğu yüksəklik, Talış kəndi, Suqovşan uğrunda döyüşlərdə iştirak edib. Cəbhə yoldaşları ilə bərabər həmin ətrafda ermənilərin qurduğu bütün bosları düşməndən təmizləyib. Elə ilk dəfə oktyabrın 10-da Suqovşanda gedən ağır döyüşlərin birində yaralanıb. Özü yaralı olsa da şəhid və yaralıları döyüş zonasından çıxarıb. Cəmi 2 gün hospitalda yatan hərbçi israrla döyüşə qayıtmaq üçün icazə istəyib. Lakin növbəti dəfə aldığı yaralar yüngül olmayıb. Qazimiz ən ağır döyüşünü belə xatırlayır. Döyüş asan deyil, hamısı ağırdır. Amma ən çox döyüşdüyümüz döyüş 7 saat yarım Mübariz İbrahimovun şəhid olduğu post alanda oldu. Ondan sonra da ağır döyüşlər oldu. Suqovşanda qardaşlarım şəhid oldu. Bu mənə ağır zərbə idi. Noyabrın 9-da növbəti döyüş əməliyyatlarını icra eləmək üçün hazırlaşırdıq. Mən də daxil olmaqla 5 kəşfiyyatçı qabaqda gedirdik. Getdiyimiz yerdə düz ortamıza tank üçün olan Karnet raketini attılar. Ən ağır yaralanan mən və bir də bir döyüşçü qardaşım oldu. Bir tərəfim salamat idi. Əlimdən tutub ağır döyüş gedən ərazidən uzaqlaşdılar. Təxminən 2 saat yarım orada qan içində qaldım. Oturub ölməyimi gözləyirdim. Amma sağ olsun yoldaşlarım gəlib kömək elədilər. Məni oradan çıxardılar. Hərbi tibbi maşına qoyub xəstəxanaya apardılar. Ondan sonra nə oldu bilmədim. Özümə gələndə artıq əməliyyat olmuşdum.